Almaniyanın federal kansleri Angela Merkel Berlin'in Charité klinikasında müalicə olunan Rusiyalı siyasətçi Alexey Navalny'nin orqanizmindən götürülən toksikoloji analizin nəticələrini açıqlayıb. Siyasətçi Novichok qrupuna aid hərbi kimyəvi sinir iflic edici maddənin istifadəsi ilə sui-qəsdin qurbanı olub, deyə kansler bildirib. Xanım Merkel fikrini belə davam etdirib. Bu, Rusiyadakı aparıcı müxalifət fiqurlarından birinin zəhərlənməsinə cəhd edilməsi barədə mühüm məlumatdır. Alexey Navalny bir cinayətin qurbanı olub, onu bu şəkildə susturmaq istəyiblər. Mən bütün federal hökumət adından bunu ən sərt şəkildə qınayıram. Almaniyada federal hökumət Alexey Navalny'nin bədənində Novichok tipli zəhərin aşkarlandığını elan etdikdən sonra bütün Avropa adından vahid cavabın verilməsi istiqamətində danışıqlar aparılır. Avropa Birliyi və NATO-dakı tərəfdaşlarımıza istintaqın nəticələri barədə məlumat verəcəyik. Birgə məsləhətləşmələr aparacaq və Rusiyanın açıqlamalarından asılı olaraq uyğun bir ortaq cavab verəcəyik, deyə kansler bildirib. Biz bir daha Putin rejiminin qəddar və insanlığa düşmən reallığı ilə qarşılaşırıq. Bu sözləri Alman hökumətinin Alexey Navalny'nin qanında Novichok tipli zəhərin aşkarlanması ilə bağlı açıqlamasını şərh edən Bundestagın Xarici Siyasət Komitəsinin rəhbəri Norbert Röttgen deyib. Röttgenin sözlərinə görə, Navalny ilə bağlı yaranmış vəziyyət Almanya-Rusiya münasibətlərinin sərhədlərini aşır və Avropa adından vahid, sərt reaksiya tələb edir. Artıq hər şeyin, xüsusilə qaz təchizatı ilə bağlı məsələlərin yenidən nəzərdən keçirilməsinə ehtiyac var. Şimal axını 2 qaz kəmərinin inşasının rədd edilməsi lazımdır, deyə Bundestagın Xarici Siyasət Komitəsinin rəhbəri vurğulayıb. ABŞ senatoru Tom Cotton da Almaniyanın şimal axını 2 qaz kəmərinin tikintisini dayandırmağa çağırıb. O, Almaniya hökumətinə rusları məsuliyyətə cəlb etmək üçün şimal axını 2 boru kəmərini dayandırın, deyə müraciət edib. Demokratların prezidentliyə namizədi Joe Biden, Rusiyanın tanınmış müxalifət lideri Alexey Navalny'nin zəhərlənməsində Rusiya rəhbərliyinin məsuliyyət daşıdığına inandığını bildirib və hazır ki, ABŞ prezidenti Donald Trump'ı bu mövzuda sustuğuna görə tənqid edib. Siyasi rəqibə qarşı istifadə olunan hücum metodu bu işə kimin cavabdeh olmasına şübhə qoymur. Məsuliyyət Rusiya dövlətinin üzərindədir, deyə Biden yaydığı açıqlamada bildirib. Navalny'nin həyatına edilən bu çirkin və həyasız qəsd, Putin rejimində müxaliflərin, araşdırmacı jurnalistlərin, antikorrupsiya fəallarının və müxalifət liderlərinin öldürülməsi və zəhərlənməsinin uzun bir tarixindəki növbəti hadisədir. Bu, hər hansı bir tənqidə və ya fərqli düşüncəyə dözümsüz olan paranoyak Rusiya rejiminin fərqli xüsusiyyətidir, deyə Biden fikrini belə tamamlayıb. Qeyd edək ki, Kreml 2018-ci ilin mart ayında İngiltərədə yaşayan keçmiş ikili agent Sergey Skripal və onun qızı Yulianı Novichokun köməyi ilə zəhərləməyə cəhd etmişdi. Bu hadisə diplomatik qalmaqala səbəb olmuşdu və London Rusiya hökumiyyətini sui-qəsd təşəbbüsündə günahlandırmışdı. Novichok sinir iflic edən organofosfat qrupuna aid zəhərləyici maddədir. Sovet İttifaqı 1970-80-ci illərdə Poliant adlı kimyəvi silah proqramı çərçivəsində bu zəhərli maddənin hazırlanmasını həyata keçirib. Bu barədə məlumatı vaxtilə layihədə işləmiş kimyacı alim Dil Mirzayanov açıqlayıb. O deyib ki, Novichok sinir iflic edici maddələr arasında ən güclüsüdür. Bu zəhərin 10 qramı çox yüksək bir konsentrasiyadır. Yaz aylarında yalnız 2 qram 500 insanın ölümü üçün kifayətdir. Alim deyib ki, Novichok bütün sinir sistemini məhv edir, nəticədə zəhərin qurbanı nəfəs ala bilmir və çox şiddətli bir ağrı yaşayır. Bu işgəncədir, tamamilə sağalmazdır, deyə alim zəhərin təsir gücünü belə izah edib.